Herkese salam, kanalıma hoş geldiniz. Emektar artist Fərqanə Qasımov ve xalq artisti Natiq Şirinovun nəvəsi dünyaya gəlib. Bu barədə Nağaray Fatihinin oğlu Ümid sosial media hesabından məlumat paylaşıb. O bildirib ki, xanımı Fatimə ilə qızlarını qucaqlarına alıblar. Qeyd edək ki, Fatimə həm də xalq artisti Alim Qasımovun nəvəsidir. Sözü gedən həmən fotoları təqdim edirəm. Buyurun izləyin, kanalımı izləmədə qalın.